Tabii ama basa almış ondan sonra. Baştanır. Yo o marak neye gülürsün onu da denilen zahmet ama. İdmanda Instagram ve idmanda 104 defa. YouTube kanalının izleyicilerine salam olsun. Her birinizi yürekten salamlıyorum. Demek bu ikinci dubuldu. Trio buradadır. Bəli, trio buradadır. Bu ikinci dubuldu uşaqlar. Bayaqdan biz yarım saada yaxın danışırdıq. Ama Eldar o nə knopkası deyirlər? Rekü vurmuyor. Belə deyir. Rekü vurmuyor. Ve biz öz özümə düzə danışırmışıq. Canlı olsun deyə həmin düyməni basmadıq. Çok niyə? Güzel. Bir hazırlıq idi. 1000 abunə olmuşuq YouTube'da və dünən bizə YouTube SMS təbrik SMS göndərdi ki, təbriklər gözünüzü aydın. Bir də zərf göndərib içərisində pul. Bəli. Onu biraz da bir məbləği nə qədərdir onu yəni demirik sizə. Sürpriz olsun. Həyatımız dəyişdi yəni. Bəli. 1060 abunə və abunə olmağınızı istəyirik və idmanda 100 dəfə idmanda Instagram səhifəsi vasitəsilə. Dostlar, çox sağ olun təbriklərə görə. Öncə onu deyək. Bəli. Hər kəsə öz təşəkkürümüzü bəli. Yazılacaq da yəqin. Bəli. Burada yazılmayıb. YouTube-da da, Instagram-da da, SMS-lər də gəlir, bizim WhatsApp-ımız da var. Bəli. Bəli. Yəni özümüzü ağlayırsınız, əməli başı işləyirdik. Deyik kimi çıxmaq. İdmanda verilişinin indi olmağındansa olmamağı daha faydalıdır. Bəli dostlar. Elə bir idmanda da yəni. Müəyyən bir proseslər gedir. Nə proseslər? Yəni bu islahatlar idmandan olmamağı ilə bağlı. Bu arada Rabitə Nəqliyyat Yüksək Texnologiyalar Naziri Ramil Quzadə vəzifəsindən azad olub, o prezidentin işlər üzrə rəhbəri təyin olundu. Təbrik edirik. Onun yerinə mənim soradım. Bugün bir nəfər mənə dedi ki, qohumun adın deyil. Dedim, yox. Harada da xoşbəxtlik bizdə. Rəşad Nəbiyev, Rabitə Nəqliyyat və Yüksək Texnologiyalar Naziri vəzifəsindən təyin oldu. Təbriklər. Təbrik edirik. Çox sağ olun. Yəni bu məlumatı görə də, yəni mən danışdım. Bugün bir şəxs bizə soruşdu ki, Nəbi sözünün mənasını bilirsiniz? Elnur dedi ki, Türk, nə dedin sən orada? Yox, mən bilmədim mənasını. Mən Əsədin mənasını bilirəm. Bəli. Yəni sən də öz soyadından mənasını bilməlisən. Nə dedin? Demədin axı. Dedim də o türklüyü bildirir. Yox, səhv dedim axı, dedi o deyil. Amma Elnur bayağı yaxşı dedi. Ərəb. Onu deyəcəm. Ərəb kökənli. Hə, o Ərəb kökənli. İdmanda bir iş olmasa da biz gözəl insanlarla görüşürük. Bəli, bəli, dostlar, idmanda efiri olmasa da nə prosesi idi, onu qoymadılar bitirməyə. Biz tam açıqlayabiliriz, bu bizim mətbəximizdə olan prosesdir. Amma hər nə olur olsun, biz hər şeyin yaxşılığına, yaxşılığına çalışırıq. İnşallah ki, idmanda bitməyib, bu mümkün deyil bitsin. Amma davamı olacaq. Olmağı üçün də, daha yaxşı olmağı üçün də çalışırıq biz. İdmanda Instagram və İdmanda 104 dəfə YouTube kanalı vasitəsilə bizi canlı olaraq izləyirsiniz. Min abunəyə özəl video sizə təqdim edərkən Elnur Əsəd, Anar Nəbi və Eldar Məhmədli triosu bərabərdəyiz dostlar. Çempionlar Liqası başlayır. Bəli, Çempionlar Liqası bitmir. Bitmir, başlayır. 8-də 1 başlayır. Bəli. Barcelona Çempionlar Liqasında Juventusdan qrupda oynadılar, xatırlayırsan? Bəli, biz utduq sizi səfərdə, sonra gəldi evdə uduzduq. Səfərdə o danda niyə qollara görə bir üstün idi. Təbii ki, ona görə birinci yerə gəldik. Fərqi nə? Biz PSG-ni də keçəcəyik. Bu arada onu da keçəcəyik. Juventus kimdən düşəcək? Porto ilə bəxt komandadır. Real amma asan rəqib deyil. Keçən il 4-də 1-ə qədər gəldi Atalanta. Onu da keçəcəyik. Keçməyini keçəcəyik məncə. Amma sizin keçməyiniz sol altında. Keçəcəyik. Siz PSG-ni keçəcəksiniz. Keçəcəyik. Hani keçəcəksiniz? Barcelona PSG-ni keçəcək. Aha, Barcelona PSG-ni keçəcək dostlar. Rahat deyə bilərsən yəni. Yox, öz dilimin rahatlığı üçün rahat tələffüz bu cür olmalı. Azərbaycan dilini qoruyaq. Təbii ki. Barcelona keçəcək dostlar. Sizcə keçəcək mi? İdmanda Instagram və İdmanda 100 dəfə YouTube kanalı vasitəsilə yayımın abunəyə özəl videomuzu sizə təqdim edirik. 8-də 1. O nədir ki, o anonsdur sən dedin. 4-də 1. Hə. Bəli. 2 dəfə bilirsən. Bəli. 4-də 1-də dostlar, Çempionlar Liqasına danışırıq. 4-də 1-də dostlar. Onu mən belə eləyəndə sən onu denə. Real var, Juventus var. PSG baş sponsoru Azərduz. Hərə özü üçün PSG var, Liverpool var, City var. Var da var. Var. Amma Barcelona yoxdur. Olmuyor. Harda yoxdur? 4-də 1-də. O sənə elə gəldin. Bu sən nə eləl? Bizdə 2 dəqiqə 11 saniyə çoxdur. 4-də 1-də vaxtımız var. Yenə də işləyiblər. Yəni düşüncələri sağ olsunlar. Bəli, bəli. 2 dəqiqə 11 saniyə çoxdur. Ana İdmanda Instagram və İdmanda 100 dəfə YouTube kanalı vasitəsilə bərabərliyimiz davam edir. 1000 abunəyə özəl videomuzu sizə təqdim edirik. İnşallah 10.000 olsun. Və ondan sonra pul qazanacağıq. İnşallah 10.000-dən sonra pul qazanacaqsınız. Bəli. YouTube-da loqosu göndərəcək sizə. Deyirəm, hər şeyin bir başlanğıcı olduğu kimi sonu da olur. Amma bu bəzən yollar ayrılır. O nə deməkdir ki? Bəzən yollar ayrılır. Bəzən veriş bağlanır. Bəzən veriş açılır, bəzən veriş yayınlanır. Səhv məlumat verir. Bəli, olmaz. Veriş bağlanmayıb.
Onsuz da biz bizim gelenimizi kıra bilmezler zaten. Onsuz da biz, onsuz da biz. 2-3 aydan bir fasiyaya çıkıyor. Bəli. Gedir də Alp kompleksləri gəzirik. Yadıra gəlir ana. Bəli. Biz de Alp kompleksi oldum. Mən 6-sında oldum da. 6-sında oldum ama 41 qalıb. 41 qalıb. Amma hələ davam et. Mən inanıram ki sən o 41-də də gəlirsən. Mən gedəcəydim pandemiya aman verməzdi. Biz olmasa da sən özün gələcəksən biz bilirik. Məmməd Eyvazov bu yaxınlarda dünyasını dəyişdi. Əsasən getmişdi Sumqayıt Alp kompleksinin rəhbəri və biz yəni çox gözəl də qarşılamışdı bizi. İndi bizi istəməsin o vaxt çox istədi bizi. Sağ ol. Bəli, çox istə. Sağ olsun. Xüsusi diqqət göstərdiniz. Sağ olsun. Nə Allah rəhmət eləsin. Bəli, Allah rəhmət eləsin. Zamanında sağ olsun amma indi ruhu şad olsun. Amin. Hamız yer oradı yani. Təbii ki. Gedəndən sonra da yaxşı xatırlanasın. Vəzifələrə təyin olunduq da insanlığı itirməyəsən. Məsəl üçün Hikmət Hacıyev kimi. Bəli. Hikmət Hacıyevin sağ əli Rəşad Nəbiyevin başına. Yeni təhsil, yeni rabitə nəqliyyat və yüksək texnologiyalar naziri. Ramil Quzada vəzifəsindən azad olundu və prezidentin işlər üzrə rəhbəri təyin olundu. Sən kanalını dəyiş. Nə qoyub? Başka şey bu. Siyaset telefonu. Siyaset. Siyaset telefonu. Yaxşı, nə yazırlar? Oxuyaq da. İdmanda İnstagrama və İdmanda 100 dəfə YouTube kanalı vasitəsilə bizi izləyə bilərsiniz. Əziz dostlar, SMS-lər var. Eldar oxuyacaq az sonra. WhatsApp-a gəlir. Və hər birinizə təşəkkürümü bildirirəm. Baxdım. Bir abunəyə... Bir abunəyə özəl videomuzu sizə təqdim edir yazdım. Bəsdir bu qədər. Mənə qədər bəsdir. Bəs. İkram bəy hardasınız? Amma İkram bəy Instagram. İnstagram səhifəsidir bu. Və YouTube-dan da ortaq yayımımız gedir. Elə bilirəm biz efir deyil. Yox, efir deyil. Biz bunu YouTube-a yerləşdirəcəyik və sonra da izləyəcəksiniz. Bizim daimi dinləyicilərimiz. Elvin Heydərov. Hoş gəldiniz. Hoş gəldiniz. Qatıldı və salam dedi. Elvin necəsən? Hoş gəldin. Düzdür, efirdə deyilik. 596 yetmişdiniz. Burada gətir və lan deyə zəng eləyə bilərsiniz. Biz mobil telefon oynayırıq. Zəng eləyə bilərsiniz. Təsəvvür edin. Amma eləyə bilərsiniz. Bizim açar yarışımız nə oldu? Asar yox, başqası da var. Nə var? Bir açar idi. Bozbaş idi. Yox, həftəbəcə. Həftəbəcə var idi. Daha sonra düzdür səhvdə var idi. Bəli. O daha partlayışlı oldu. Amma açar niyə? Açar da daha... Açar da yaxşı. Əl qatmışdır. Amma onu unutmayın ki, vulkanın öncəki sakitliyi. Təbii ki. Dostlar, düzdür. Biz... bayaq da dedik. Onsuz da biz fasilələrlə çıxırdı. Bugün gözəl insanın biri bizə siyah məkizləri dedi. Bəli. Onsuz da biz fasilələrlə çıxırıq, amma bu müvəqqəti fasilədir. Canlı əfsanə. İnşallah ki, yaxın günlərdə yenidən qarşınızda olacaq. Üçümüz bir arada bir yeni verir. Məsələn, o Araz əfəmdə var idi. Üçü birində səhər şovsu. Tez qalxıram. Nə olur? Üçü birində səhər şovsu var idi Araz əfəmdə. Biz də üçü birində bir veriş açmaq lazımdır. Birinin gözünü kör qoyduq, indi ikinci. Niyə yoxsuz efirdə? Bu dəqiq efirdəyiz. Elvin yazır. Elvin Heydərov yazmış. Biz vulkandan öncəki sakitliyi qərq edirik. Elvin, bəzi məsələlər var. Hələ qazanda yeməyin pişməyini göstərmək. Göstərmə. Nədir o? Elnuray olan bir əşyadır. Elnuray olan bir əşyadır. Yəni göstərmək olmaz. Elnur o şilləbi vur. Başla. İdmanda İnstagram və İdmanda 100 dəfə YouTube kanalının bərabərliyi ilə canlı yayını salam edərkən 1000 abunəyə özəl videomuzu sizə təqdim edirik. Eldar Məmməldə, Nur Əsəd və Anar Məmməldə təqdim edirik. Qadr 125, yəni başda. Dubl 140. Efirdə daha rahat olur insan, yoxsa belə daha rahat olur? Məncə, var? Daha rahat. Yox, bizim üçün fərqi yoxdur. Nə mahnı qoyaq bizim dinləyənlər işimizə? Yox, mahnı falan verməyək, sonra bizə təlif haqqı gəlir YouTube-da. Bəli. Kanalı bağlayırlar. Bizə 1000 abunə olmuşuq. Əslində getdi axı mahnılar. Yox, o zəif getdi, eşitməzlər onu. Bizim səsimiz o şey yoxdur. Yox, əslində yox, bir şey de falan qoymur. Olsun da. Yox, o sonra təlif haqqı falan gəlir. Sən Allah, 1000 nəfər olub, onu da bağlayacaqlar. Hə, sən Allah, bağlayır. Yaxşı, yaxşı, onda yaxşı. Sonra mən bir dəfə röya mahnısını qoydum, röya az qalan mənə məhkəməyə versin. Yəkə. Belə bir şey. Hə. Müvəqqəti deyə fasilədir, Elvin. Yəni belə qəbul eləyin. İnşallah ki, yeni fikirlər var. Yeniliyi ilə qayıdacaq inşallah. Maşın hədiyə qoyacaq. Hə, maşın hədiyə qoyacaq. Yox, hədiyələrimiz də olacaq. Balaca maşın. Birinci hələ efir... Tetris. Birinci efirimiz olsun inşallah, olacaq təbii ki. Harada, necə, hansı bir şəkildə? Mən gedim, meyəm bəyəm. Səsiniz daim gəlsin. Təşəkkür. Məncə də gəlsin. İşlədin yoruldu. Oynamayın. Yox. Sabah 12-də bilsən ki, işdə olmazsan. Getməyin. Sən. Bəli, bəli. Yox, sənə aid deyil. Niyə bax bu niyə Elnur gəlmədi biz gəlməyə? Bax buna görədir. Sənin bu belə reaksiyaya görə oldu. Səsiniz daim gəlsin. Təşəkkür. Səsiniz. Səsiniz.
Dostlar. Elnur'un yok. Anar'ın yeni tekallüsü var. İstedatsız, bacarıksız insanlara ağır olsun. Ya. Çor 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 mesela bağırı çarptı ya. Böyle. Devam edelim. Sen bir tane atalar sözüyle bugün çıkış eləmişdi. Bu möhtəbər yerdə. Deyə bilərsən orada. Burada daha doğrusu. Yok yok. Bəlkə deyərsən. Gıpı. Oşu. Hə. Devam edelim dostlar. Sonra efirə çıxın, hədiyyə də olmasa da olar. Görün necə sevirlər. Elvin çox sağ ol Elvin. Elvin də bizim daimi dinləyicimizdir. Bizə əziz olan dinləyicimizdir. Qardaşdır, yaxın qardaşdır, belə deyək. Dostlarımızdandır. Çox hədiyyələr udub bizdə. Bizdən udub, bəli, hədiyyələri udub və efirlərdə, efirimizdə çıxış edib dəfələrlə. İdmanda Instagram və İdmanda 104 FM YouTube kanalı vasitəsilə bizi izləyirsiniz. Mina abla özəl bir şey video. Bizim burada dinləyici yığmışdıq, yadı yerə çağırmışdıq. Bəli. O Elvin var idi onda yoxsa yox? Məncə var. Yarışlarda var idi. Yarışlarda var. Yarışlarda, dama yarışlarında var. Bəli, dama yarışlarında var. Var idi, var idi. İdmanda Instagram və İdmanda 104 FM YouTube kanalı vasitəsilə bizi izləyirsiniz. Kanalımıza abunə olub işlərimizi izləməyinizi, mina abunə özəl videomuzu sizə təqdim edirik. Bugün yanvarın 26-sı. Bugün Aygün Kazımovun ad günüdür. Bəli, təbrik edirik xalq artistimiz. Leylam 1994 katılıb. Leyla yolları alır duman. İzləyir bizi. Hal-hazırda. Hoş gəlib. Hoş gəlib o da. Hər birimizə uğurlar arzu edirik. Dostlar, qısa bir video idi. Biz bugünə olaraq. 1000 abunəyə özəl. 1000 abunəyə özəl olaraq. Sabah bir film var çempionat oyunları. Kimiz bir yeri yox. Yox. Hə, çempionat oyunları yoxdur. Yox. Həftə içi yoxdur. Həftə içi amma kubok oyunları da var. Kubok oyunlarını boş ver gitsin. Hər birinizə təşəkkürümüzü bildirik və YouTube kanalımıza abunə olub videolarımızı izləyib bəyənməyinizi unutmursunuz. 1060 abunəyə günbə-gün artmaqda davam edirik. İdmanda Instagram və İdmanda 104 FM YouTube kanalı vasitəsilə bərabərliyimizi Seyildar Məmməti ilə çatdırmış olduq. Elvin isə deyir, 2 dəfə gəlmişəm. Bəli. 2 dəfə bizim xoş gəlib, səfa gətirib Elvin Heydərov. Elvin Heydərov, bəli. Elman bəy də qoşuldu. Xoş gəlib, səfa gətirdi Elman bəy. Elman bəyə də salamlayırıq. Dostlar, bitməyib, davam eləyəcək inşallah. Yenə deyirəm, Elman bəy yeni gəlib, Leylam yeni gəldi, ona görə bir daha təkrarlayırıq. Efirimiz müvəqqəti olaraq dayandırılıb. Efirin indi olmağındansa, olmamağı daha yaxşıdır. Bəli, mənim bir səbəblər var, amma daha yaxşısı üçün çalışırıq. Hə, biz Afvanı tənqid edirdik, Afva verilişi bağlayıb deyə düşünməyin. Afva falan verilişi bağlamayı bağlaya da bilməz. Xeyr, heç, yəni biz qaydanda da inşallah, yəni efirimizi biz heç kimi təhqir eləmirdik, sağlam tənqid edirik. Yenə də həmin qaydada davam edəcəyik, heç bir problemi yoxdur. Heç kimə də biz təhqir etmirik, ana dediyi kimi. Ancaq bizim özümüzü, bu bizim ki artıq mətbəximizdir, idmandan mətbəxidir. Bunu da sizinlə hələ ki paylaşa bilmərik, inşallah efir olandan sonra sizə məlumat verəcəyik. Qısa bir videomuz idi dostlar. Hər kəsə təşəkkür. Hər kəsə uğurlar, minnətdaram. Özünüzə yaxşı baxın. YouTube kanalımıza abunə olub. İdmanda 100 dəfə YouTube kanalına videoları. Özünüzə yaxşı baxın dostlar. Bəli. Abunə olun mütləq şəkildə. Salamat qalın Azərbaycan. Sağ olun dostlar. Hələlik. Görüşərik. Sağ olun. Nə yazım?